Azərbaycan qəhrəmanları, Şirvan şəhidlərim. Rayonların bu torpaqların azad olunması üçün bizim Murad kimi qəhrəman mərd oğullara çox böyük ehtiyacımız var. Türkiyədən gəlmiş bizim həmkarlarımız əyləşib. Milli qəhrəman Mirzəyev Murad. Odlar yurdunun qəhrəmanı Murad mərdliyini yaşadır rayonun Sabirabad, xalqını bayrağını yaşadan azad Azərbaycanı dünyaya tanıtdıran övlad, milli qəhrəman Mirzəyev Murad. Hərb meydanında göstərdin istedad, Azərbaycan söyləyəndə olardın şad, haq yolunda etmişdin etiqad, məğrur duruşundan düşmənlər bərbad, milli qəhrəman Mirzəyev Murad. Xocalı şəhidlərindən duymusan fəryad, hesabın sormusan ermənidən adbaad, qisasın almışsan mərdcəsinə ustad, cavabın almışdır erməni cəllad, milli qəhrəman Mirzəyev Murad. Cənab polkovnik leytinant Murad, vətən torpağını eləyən abad, xalqının qəlbində qazanan etimad, İgidlik məktəbinə olunmuş istinad, milli qəhrəman Mirzəyev Murad. Qarabağ Azərbaycana mirasıdır əcdad, Şuşa xan kəndi mənbəydir irşad, Xocalı Xocavənd gözəlliyi dilşad, Kəlbəcər Azərbaycandır, Laçınım azad, milli qəhrəman Mirzəyev Murad. Qarabağ həsrətli qəhrəman Murad, vətəni Azərbaycanı qoruyan övlad, Talış kəndində sərgilədi istedad, şəhadətə ucaldı Mirzəyev Murad, milli qəhrəman Mirzəyev Murad.